Kanalımıza müraciət edən Nərgiz Seydova bildirir ki, onun iki övladının qızdırma keçirməsi səbəbi ilə damarları yığılıb və əməliyyat edildikdən sonra daha da pis hal alıb. Müalicələrlə irəliləyiş əldə edilsə də ailənin maddi vəziyyəti yaxşı olmadığı üçün müalicələr yarıda saxlanılıb. Bununla bağlı bir çox quruma müraciət etdiyini və heç bir cavab verilmədiyini bildirən vətəndaşın daha ətraflı öz dilindən eşitdik. Problemimin biri budur, göz qabağındadır. Hı-hı. Biri evdədir, o da oturaqda. Mən apardım, o qızı heç olmasa dedim Mederiya, müalicəyə apardım. Baxdım, hə, baxdım çatdıramıram. Dedim bunlara məktub yazdım, həmən Qanura Paşayevaya, İlham Əliyevə, Mehriban Əliyevaya. Məktubu apardım, qoydum Milli Məclisdə, dedilər ora qoysan tez götürəcəklər, çünki neçə yerə yazıb vermişəm. Onu da heç nə məktubumu götürən oldu, nə də cavab verən oldu. Və bu uşaqların əhvalı nətər olacaq, gedim onda mən o biri səfirlərə, xaricin səfirlərinə deyim daha. Mənim əgər qapımı açan yoxsa gedim oralara deyim. Problemi budur ki, operasiya eləyəndən sonra bunun ayağı belə oldu, qızdırmadan sonra yığılıb. Qızımı dedim ki, heç olmasa qızım biraz düzəlsin. Onu da bir kurs getdim, ikinci kursu gedənmədim, çatdıramadım. Bəs o nədən olub? O da ikisi də elə eyni qızdırmağını keçirdilər, ondan sonra damarlara yığıldı. Eyni əməliyyat? Eyni əməliyyat oldu. Nədən olmuşlar əməliyyat? Damarlarını operasiya elədilər ki, açılsın, uzansın da damar. O da ki, heç də olmadı heç. O da evini yıxdılar, həkimlər qoydular ora. Beləcə bütün günü qoyuram, burada otur. İndi deyə görək, bugün gələcəyi nətər olacaq, kimin əlində qalır? Üç uşaqdır bunlar? Üç uşaqdır, bir, iki qızdır, biri oğlandır. İkisi belədir, bir anlar? İkisi, hə. Amma normaldır, hə. İkisi normaldır, bir normaldır. Hə. İndi bax, mən bunu, bunları ne eləyim, nətər dolandırım, həkimə nətər aparım, dərdimi kimə deyim, aha, bir adam tapılsın, deyim dərdimə. İşləyən var mı evinizdə? Yox. Sən necə dolanırsın? Mən də heç da pensiyaram. Onun da pensiyanda təzə hələ veriblər. Bunların pensiyası? Hə, bunların pensiyası yox. Bunlara hesab görə mənə də düzəltdilər. Onu da hələ təzə verirlər. Qabaqlar deyirdilər ki, belə qanun yoxdur. Bu 250 manat. O da təzə qalxıb hələ. Onu da heç nə suyumu ödəyə bilirəm, nə qazımı, nə də işığımı. Hamısını qaldıra-qaldıra gedirlər. Yox, mən müalicəm, mən nətər eləyim ki? O da gedirdim Mederiya, onu da çatdıramadım ki, dalısını aparam. Nətər eləyim, uşağımın gələcəyi nətər olacaq. Oktay Əsadova deyirəm ki, mənim bir ailəmlə maraqlansın, bir qapımı açsın, görsün, mənim xəstə balalarla nətər eləyim, nə eləyim, hara gedim. Gedim onda ayrı hökumətlərə deyim da, ayrı yerə müraciət eləyim. Kimə deyim ürək sözümü, mən anayam, indi varam, gələcəkdə mənim uşağımın dalısı nə olacaq, kim baxacaq? Ünvanınızı da deyim, bəlkə edin. Ünvan Xırdalan, 27-ci məhəllə, bina 2B, mənzil də 17. Kahir. Tahir? Sahil. Bəli. Familiyan nədir? Seyitli. Seyitli. Bu neçə ildir belədir vəziyyətin, neçə ildir xəstəsən? Belə uşaq vaxtından, beləcə oturur. Uşaq vaxtından. Malicə ala bilirsən mi vaxtı-vaxtından? Yox, yox. Heç nə almış, nə ilə alacaq? Eləmirlər, kömək eləmirlər, qapı nətən var ki. Malicəsi üçün İlham Əliyevdən, Mehriban Əliyevadan. Bu kolyaskanı kim verir bunu? Kolyaskanı iş adamı idi. Uşağın pülətçiyə gətirmişdi, baxıb oturub orada. Bütün günü gün buyur başına. Gedib deyib, mən sənə kolyaska gətirərəm. Getdi bir həftədən sonra, Allah onun köməyi olsun. Aldı, gətdi, qoydu altına. Başdan ayağa xəstədir ki, ağıllı, düşüncəli uşaqdır. Buna müalicə lazımdır. Müalicəsi də vardır. O da ona Mederiya, Əcəmi Naxçıvanı da, qızımı apardım da, ikisini də deyirlər, gətir, nə ilə aparım? İndi qızı aparırsan, irəliləyişi olunurmu? İrəliləyişi var, digə dalısını kəstim, aparamıram axı. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.